Son dövrlərdə bəşəriyyətin keçdiyi ciddi səhiyyə sınaqları tibb təhsilində yeni yanaşmanı labüd etdi. COVID-19 pandemiyasının yaratdığı qeyri-müəyyənlik və səhiyyə sistemlərinə ciddi təhdidlər cəmiyyətin yaşam dəyərləri arasında sağlamlığı önə çıxartdı. İctimai səhiyyənin əhəmiyyətini artıraraq preventiv davranışların daha geniş auditoriyaya təşviq edilməli olduğunu göstərdi. Rəqəmsal alətlərin tətbiqi ilə onlayn təhsil platformalarının istifadəsi genişləndi. Bundan sonra da onlayn təhsilin genişləndiyini nəzərə alaraq, xüsusən də davamlı tibbi təhsil sahəsində qlobal vahid akkreditasiya meyarlarının müəyyənləşdirilməsinə böyük ehtiyac vardır.